Her bir insanın ilk müəllimi valideynləridir. Nə yaxşı olardı ki, onlardan övladlara yaxşı xasiyyətlər miras qalardı. Bizim valideynlərimizdən isə bizə çox şey miras qalıb. O miraslardan elələri var ki, o tək bizə yox, bütün azərbaycanlılara qalıb. Yəqin ki, bildiriz. Söhbət nədən gedir? Atalarımızın canları, qanları vaxtına əldə olunan Cənnət Qarabağ. Bu zəfəri ən çox həmrəlik hesabına qazanmışıq. O həmrəli ki, yaşlı qadın, uşaq, cavan demədən ərsəyə gəlib. O həmrəli ki, şəhidlərin qanları hesabına daha da möhkəmlənib. O həmrəli ki, onsuz heç bir nailiyyət, heç bir uğur əldə etmək mümkün deyil. Şəhidlərimizdən bizə miras qalan gözəl şeylərdən biri də elə həmrəliyimizin özüdür. Onlar həmrəliyi tək öyüd nəsiyyətlə yox, həm də şücaətləri hesabına bizə öyrədiblər. Bu şücaətdə bəziləri əzalarını, bəziləri isə həyatlarını itirdilər. Qazandıqları isə əbədi cənnət səadətidir. Əminik ki, şəhidlərimiz cənnətdən bizə baxıb təbəssüm edirlər. Bizi daha mehriban, daha əmrək görsələr, daha sevincli, daha xoşbəxt olarlar. Elə isə həmrəliyimizi qoruyaq, bu birliyimizi gələcək nəsillərə ötürək. Həmrəlik günümüz mübarək. Mənim atam qəhrəmandır.